Windows 10 əməliyyat sistemində fayl və qovluqların kontekst menyuları. Əvvəlki dərslərdən biz ekran kontekst menyusundan tanış olmuşuq və bilirik ki, mausun sağ düyməsindən açılan menyuya biz kontekst menyu deyirik. İndi gəlirik fayl və qovluqlarımızın kontekst menyularına. Kontekst menyular qovluqlara görə, fayllara görə bir-birindən biraz fərqlənə bilər, amma əksər əmrləri var ki, eynidir. Ona görə hər hansısa bir dənə fayl, bir dənə qovluq götürürük, başlayırıq bunların üzərində ortaq əmrləri və fərqlikləri öyrənməyə. Məsələn belə bir Word faylım, bir dənə də bu formada bir qovluğum var. Gəlirəm mən birincisi faylın kontekst menyusuna. Faylın kontekst menyusunu açmaq üçün ya klavyaturadan Shift F10-a klik elyərəm, gələr kontekst menyumuz açılmış olar, ya da mausun sağ düyməsina klik elyərəm, bu kontekst menyumuz açılmış olar. İndi ən yuxarı hissədə Open əmri var. Bunun köməyi ilə təbii ki, yenicəyi faylı açmış olacağıq. Mouseun sol düyməsini 2 dəfə klikləyərək də aça bilərik və yaxud da seçib enterə klik eləyərək yenə faylımızı aça bilərik. Sonra gəldik ikinci. Görürsüz edit var burada. Editin köməyi ilə daxil olub Word faylımızda hər hansı bir düzəliş apara bilərik, yazı yaza bilərik. Daha sonra new hissəsi var. New hissəsini biraz daha yaxşı bir şəkildə başa düşməyiniz üçün nə edəcəm? Təbii ki, əvvəlcə bu faylı açıram. Görürük ki belə bir Word faylımdır, düzdür? Adı da nədir? FC 2021. Nizam uzun sağ düyməsini klikləyib kontekst menyudan əgər new istəsinə klikləmiş olsaq, yenə bu fayl açılacaq. Amma yuxarı hissəsində artıq sənəd 1 yazılmış olacaq, document yazılmış olacaq. Oldu. Yəni new anyer bu faylın yenisini yaradır, başqa ad adalt, altında, yeni ad altında. Oldu, deyə də bilmədim. Və sağ düyməni kliklədik new səsə klik elədik. Görürsüz, sənəd bir adı altında bir dənə yenisi yaranmış oldu. Deməli new-un fərqinin nə olduğunu bildik. Çünki mən bunu açıb göstərməsəydim, siz bilə biləcəyidiz ki, bu sadəcə open-ın işini yerinə yetirir. Gördük ki, fərqlilikləri var imiş. Düşük aşağı səhifələrə buralardakı bir çox şey Mənim kompüterimdə olduğu üçün hal-hazırda görsənir. Ona görə çox üzərinə qalmıram. Gəldik share hissəsinə. Lokal şəbəkə istifadəçiləri ilə paylaşmaq istədiyiniz səfə ilə. İsirsə çək digər kompüterlərdə, digər istifadəçilər də istifadə etsin bu fayldan, ona bu share hissəsindən istifadə edirsiniz. Open Vision köməyi ilə biz bu faylı başqa proqramlar daxilində aça bilərik. Bu daha çox video fayllar üçün nəzərdə tutulur və ya tənasə bir şəkil faylı üçün nəzərdə tutulur ki, Məsələn, multimediya faylları deyək, nəzərdə tutulur ki, məsələn, bu video faylı olmuş olsa, mən bunu hər hansısa bir fərqli proqramlarda aça bilərəm deyə, gəlib burdan istədiyim özümə istifadəsi yararlı olan qrafikasını bəyəndiyim proqramı seçərəm, məsəl üçün bu deyək ki, sonra üzərinə vurub onun üzərində, onun içərisində açmış olaram faylı. Bizə bilməli olduğumuz nə lazımdır burdan? Faylı Təqribi bir proqram daxilində açmaq istəyirsə, onda open bizim köməyindən aça bilərik. Oldu. Sonra give access to. Konkret olaraq xüsusi şəbəkədə paylaşmaq istədiyiniz insanlar varsa, onlar üçün açıq eləyirsiz və yoxda bloklamaq istəyirsiz, digərlər istifadə etmək istəyirsə, birincidən istifadə edirsiniz. Bunun üçün nəzərə tutulmuş bir şeydir. Çox geniş yayılmış, soruşulmuş bir şey deyil, çox üzərinə qalmıram. Düştüm. Fəilə görə arxivə əlavə, əlavə eləmək istəyirsə, görürsüz bu formada. Arxiv proqramlarına əlavə edib faylımızın həcmini azaldırıq, sıxırıq. Aşağı hissədə isə fayl üzərində hər hansı bir əməliyyat dəyişiklik baş veribsə, onun əvvəlki versiyasını qaytarırıq, əvvəlki versiyasını geri döndəririk. Oldu. Düşük aşağısı Centunun köməyi ilə ekrana qısa yol yarada bilərik, buluddan göndərə bilərik. Hər hansısa bir xarici yaddaş qurğusu deyək ki, flash kart yerləşdirsinizsə kompüterinizə, aşağıda onun adı açılacaq. Həmin o flash karta da faylı ata bilərik. Sonra cutun köməyi ilə faylimizi kəsirik. Bildiririk ki, faylımız soğun bir vəziyyətdə olur kattan istifadə edəndən sonra. Ondan sonra götürüb onu, məsəl üçün hər hansısa bir qovluq daxilə və yaxud da başqa bir yerə ata bilərik. Və təbii ki, kattan istifadə edəndə fayl mübadilə buffer-nə düşür və bircə dəfə onu aparıb hər hansısa bir yerə ata bilərik. Öz dəvəlkirində qalmır. Amma kopyadan istifadə edəndə nüsxəsini yaratmış oluruq. Özdə kopyalayana öz yerində qalmış olur. İstədiyimiz qədər sonra yapışdırırıq. Oldu? bunda bilmiş olduq. Düz artıq kopyasını da yaratdıq. İndi davam edə bilərik növbəti əmr hissəsi ilə. Sonra Ctrl shortcut-un köməyi ilə biz yenə qısa yolunu yaradırıq, delete-in köməyi ilə. Nə edəcəyik? Təbii ki, faylı siləcəyik, klaviaturadan delete-dən də istifadə edə bilərik və yaxud da shift delete-dən istifadə edib bir dəfəlik faylı zibil qabına düşmədən də silə bilərik. Rename, adını dəyişə bilərik. Məsəl üçün FC2021-dir. Mən götürüb bunu FC eləmək istəyirəmsə, ya context menu-dan rename-nə istifadə etməliyəm, ya da klaviaturadan F2-yə klik eləməliyəm. Və yaxud da gələrsiniz Bir dəfə seçəndən sonra faylı 2 dəfə sürətli klik eləmədən, sadəcə bir dəfə seçdik, bir dəfə də yavaşca klik eləyirik, həmin anda da rename baş vermiş olur. Gəlirəm indi FC olaraq yazıram, adını təsdiqləyirəm, faylımın adı artıq FC formasında görünür. Sonra gəldiyi ən aşağı hissədə properties var. Buna klik eləyən kimi belə bir pəncərə açılır. Bunların hamısının üzərinə bir-bir qalmıram, gəlirəm birbaşa, baxın bu ikisinə rid only klikləmiş olsaq, faylımız yalnız oxunan fayl olacaq. Bu o deməkdir ki, faylı açacağıq biz. Bundan sonra burda nəəsə yazı falan yazandan sonra baxın yuxarının read only yazılıb. Bu faylı eyni ad altında yadda saxlaya bilməyəcəyik. Eyni ad altında yadda saxlamaq istəyəndə pəncərə açılacaq. Baxın, adfzd-də faylın. Mən elə fc saxlayıb yaddaşa vermək istəyən kimi ekrana bir dənə pəncərə açılıb, dialoq pəncərəsi açılıb deyəcək ki, Bu fayl heç bir şəkildə, yəni yaddaşa verilə bilməz, çünki nədir? Oxunan fayldır. Oldu. Mən də deyəcəm baş üstə gəlib bir dənə burada adında deyək ki, bir dənə məsəl üçün hər hansı bir simvol atıram, 8 yazdım, sevə kliklədim. Artıq yaddaşa getdi. Amma bunun üzərinə yaddaşa etdimin? Xeyr. Baxın, ayrıca bir dənə FC8 adlı fayl yadda da saxlanmış oldu, fayl yaradılmış oldu. Amma digər faylim yenə olduğu kimi yerindədir. Baxın, bunun properties-lə baxanda bu bizdə read-only deyil, amma bu baxırıq, read-onlydir. Yəni yalnız oxunan fayldır. Bunu bildikdən sonra hidden var burada. Hidden köməyi ilə necə edə bilərik? Faylı gizlədə bilərik. OK-ə okay, klikləyəcək, fayl gizləmiş olacaq. Bəs niyə tam gizlənmədi, solğun oldu? Ona görə ki mən qoluğum pəncerasından gizli faylları göstər, yəni gizli faylları mənə bildir əmrini seçmişəm. Ona görə də gizli fayl mənim gözümdən qaça bilmir. Oldu? Onu götürmüş olsaydım, o əmri aktivləşdirməni ləğv eləmiş olsaydım, o zaman ümumiyyətlə itəcəydi fayl, gedib axtarmalı olacaqdım. Oldu? Bunu bildik, deməli bunla da faylın kontekst menyusunu öyrəndik. Gəldik indi qovluğun kontekst menyusuna. Görək qovluğun kontekst menyusunda elə qeyrədi nələr var. Open ün çüməyinə açırıq, enterdən istifadə edə bilərik, mausun sol düyməsini 2 dəfə klikləməklə də. Sonra pin to quick access var burada. Bu nə deməkdir? Məsəl üçün baxın, bir dənə pəncərədir, düzdür? Qovluq pəncərəsi. Sol tərəfdə bizim hərəkət panelimiz var. Bu hərəkət panelində fərqli-fərqli qovluqlar hissəsi var. Məsələn, görürsüz burada kompüter qolluğu var, içərisinə alt qovluqlar verilib. Sonra burada quick access var, ən yuxarıdadır, cəld müraciət etməyimiz üçün ən yuxarı sətrə verilib. İndi deyir ki, hər hansı bir qovluğu həmin o quick access-ə pinlə. Hal-hazırda FSC burada yoxdur klik elənən olacaq, F sı ora düşəcək. Görürsüz, gəldi, F artıq dayandı bu hissədə. Deməli bunun üçün ümidiş. Bunda bildik. Sonra düşü aşağı hissələrdə yenə buraları ötürürəm. Bu hissədən danışdıq, restore-dan danışdıq. İndi include in library var. Include in library nə işə baxır? Bizim bu qolluğumuzu kitabxanamıza əlavə eləyir. Kitabxanamızdakı baxın qolluqlarımız bunlardır. İstəyirəm ki, musiqi qoluğunun içərisində bu qoluqda açılsın. Üzərinə klik eləyirəm. Artıq baxın burada library var. Bu library-nin içərisində, multi qovluğun içərisində görürsüz, FC də var. İstəsəm ki documents-in içərisində olsun, documents-ə də əlavə eləyərəm. Daha əvvəldən əlavə elədiyim üçün burada da görsənir. Oldu. Baxaq görək başqa harda yoxdur? Pictures-da yoxdur. Gəlin indi pictures-a da əlavə eləyək. Gəlirəm including library. Gəldik bir dən pictures-a klik elədik. Artıq pictures-un içərisində də FC qovluğu mövcuddur. Bunda bildiyi düşdüyü tez aşağıdakı əmrlərimizə. Görürsüz? Baxın, burada nə var? Burada Ampin from Start Menu var. Mən bunu Start Menu-ya pinləmişəm. İndi Start Menu-dan unpin eləyəcəm. Hal-hazırda baxın, sağ tərəfdə Start Menu-da bu hissədə FSC qoluğu yoxdur. İndi bunu pinləmək istəsəm, context menyusundan Pin to Start klik eləyirəm. Gəlib indi artıq bu tərəfdə, bu hissədə bizim FSC qoluğumuz görsənəcək. Axıçı gəldi, çıxdı ortalığa. Oldu. Deməli, bunu da biləndən sonra keçərik artıq növbəti hissələrə. Arxivə əlavə eləmək, yəni faylı qovluğa həcmini sıxmaq, azaltmaq, arxivləşdirmək, sonra send to göndərmək, digərləri artıq faylla eynidir. Cutdı, copydı, pastedı danışdıq. Qısa yol yaratmaq, silmək, adını dəyişmək və xüsusiyyətlərinə baxmaq. Deməli, bu nə olmuş oldu bizdə? Qovluğun kontekst menyusu olmuş oldu. Mən fayl və qovluğun kontekst menyusu ilə bitirdim işimizi. Bir də var əlavə xidməti qovluqların kontekst menyusu. Təbii ki, bunların kontekst menyuları bir-birlərindən fərqlənir. Məsəl üçün zibil qabının üzərinə sağ düyməni klikləyəndə zibil qabının kontekst menyusu açılır. Open-dan açırıq, zibil qabını tamamilə boşaldırıq, Start menyuya, Baş menyumuza, əsas menyumuza pinləyirik, qısa yol yaradırıq, adını dəyişirik, xüsusiyyətlərinə baxırıq. Oldu. Digərləri də təbii ki, bir-birlərindən fərqlənələr. İndi məsəl üçün bir dənə kompüterin kontekst menyusundan properties-ə baxaq. Nəyə görə bura gəlirəm? Ona görə ki, bu properties hissəsində biz əməliyyat sistemizin hansı olduğunu, neçə bitli olduğunu, RAM-ı nə qədərdir, bu kimi məlumatlara rahat bir şəkildə baxa bilərik deyə. Bəzən bunlar lazım olur bizə. Ona görə bunu da deyirəm ki, nə vaxtsa lazım olsa, proqram filan yazanda və yaxud da nə isə dəyişdirəndə, onda versiyanın nə olduğunu bilmək üçün nə edəmsiniz? Gəlib kompüterin xüsiyyətləri hissəsindən kontekst menyudan baxmalısınız. Deməli bunu da bildik. Başqa digər hissələrdən danışmayacağıq. Əsas bizim üç kontekst menyumuz var idi. 1. ekranın, 2. faylın, 3. qovuğun və yaxud da qovluqların. Əsas olan hissələri öyrəndik. Bununla da kontekst menyularla bağlı işimizi də yekunlaşdırmış olduq.